Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomuzda sevdiklərinizə özəl hədiyyə hazırlamaq istəsəniz, əlinizdə olan sadə materiallardan necə belə dekor hazırlaya bilərsiz, onu göstərəcəm. Əvvəlcə bizə plastik qab lazım olacaq. Orta hissəni kəsib götürəcəm. Hündürlüyü zövqünüzə uyğun formada ayarlaya bilərsiniz. Bu hissələr e, kleynlə yapışdıran da kardon üzərində qalacaq. Amma yenə də işləyəndə əl kəsməsin deyə mən hər ehtimala qarşı əritdim. Əritməyə də bilərsiz. Daha sonra simmetriyanı əldə etmək üçün hər iki tərəfdən bu formada plastiki qatdaladım. Bizə bir tərəfi e, qatlanmış formada lazım olacaq. Digər tərəfi bu formada bükürük ki, e, ürək formasını əldə eləyə bilək. Kardonu mən elə ölçüdə kəsdim ki, ürək qutunun tam içərisinə otursun, kənar hissələri ilə bu formada. İstəsəniz bir az böyük kəsib plastiki ürək qutunun üzərinə də yapışdıra bilərsiniz. Altına verək qoydum ki, süfrəyə yapışmasın. Çünki kənarlardan kley çıxır. Daha sonra ə, kardon ölçüsündə əmək masa kəsindən ürəklər kəsirik. Dəyərli izləyicilər, on demək istəyirəm ki, çox vaxt rəyləri oxuyuram. Bəzən imkan olmadı cavab yazmağa, vaxt olmur, üzrə hesab eləyin. Amma hər dəfə cavablandırıram ki, bu əmək masası kaskasını məktəb ləvazimatları satılan yerdən də əldə edə bilərsiz və ya xodda səbət material yerlərində də satılır. Yəni zərlı əmək masası deyə axtara bilərsiniz və ya xodda elə əmək masası desə sizə verəcəklər. Mən hal-hazırda istifadə etdiyimi ə böyük məktəbli dükanı var. Wattman ölçülü kağızlar var, karandaşlar, dəftərlər, belə materiallar olan yerdə çox asanlıqla əldə eləyə bilərsiz. Yəni hər dəfə rəylərdə yazıram. Ola bilər ki, izləyicilərimiz videoda izləyəndə bəzən demirəm, yəni qeyd eləmirəm hardan aldığımı, amma ona görə rəylərə cavab verə bilmədiyim üçün vaxtında videomda bir daha qeyd elədim. Səbət materialı satılan yerdə də əldə edə bilərsiz. Hal-hazırda hər iki yerdə asanlıqla tapa bilən bir şeydir. Əvvəllər mən ancaq sədərəydən əldə edə bilirdim. Amma hal-hazırda çox asanlıqla tapıram bu əməy maçaqaların. Kənar hissələrə isə tam yapışdırdıqdan sonra üzərinə lent yapışdıracağam qutunun və belə hazır lentlər var yazılı formada istənilən formada lentdən istifadə edə bilərsiz. Kənarda yapışqanın izi qalıb onun üzərinə yapışdıracağam mən lenti. Həm daha gözəl görünməsi üçün, həm də o izi itirməsi üçün. Digər tərəfə də yan simmetriya üçün yapışdırdım. Yəni orada iz olmasa da qutunun daha gözəl görünməsi üçün yapışdırdım. Bu hissəyə lent yapışdırmıya da bilərsiz. Əmək açaqaları bəziləri belə yapışqanlı olur, bəziləri isə yapışqansız. Mən hər ehtimala qarşı həm də kley vurdum ki, daha möhkəm yapışsın. Bu hissələri tam yapışdırmağa çalışın. Qutunuz hazır olundandan sonra içərinə zövqünüzə uyğun istənilən dekoru yerləşdirə bilərsiniz, amma əvvəlcə bir-birinə kleyləyirəm ki, daha möhkəm olsun. Fərqi yoxdur, şəkil də yerləşdirə bilərsiniz bu qutunun içinə. Çox gözəl görünür. Mən qutunun üzərinə əvvəlcə kardon yapışdırdım, çünki əməy masakası nazikdir, əyilə bilər. Ona görə kardonu yapışdırıram, daha möhkəm olsun. Daha sonra üzərinə əməy masakası yapışdırdım. Kənarlarını atlıq hissədə olduğu kimi yenə bu formada bəziyəcəm. ara hissələriki boşluğa yenə əmək masəkası yapışdırdım. O hissələrə axırda mervari yapışdıracağam üçün altta qalacaq. Mən qapağın üzərini mirvarillərlə bəzədim, bantik də yapışdıra bilərsiz yaxud da sadə formada da saxlaya bilərsiz. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək. Kanalımıza abunə olmağı, videolarımıza rəy bildirməyi unutmayın.